Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əlimzadə və bugünkü qonağımız Gündəm Xəbər qəzetinin baş redaktoru Şirin Cəfərlidir. Şirin bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Şirin bəy, son zamanlar Azərbaycan mətbuatı haqqında gileyli statuslar yazırsınız. Bu nədən qaynaqlanır? Bugün Azərbaycan mətbuatında yəni elə bir vəziyyət yaranıb ki, burada xoşa gəlməz, yəni adamlar meydana gəliblər və yuxarı dairələrdən elə bir şərait yaradırlar ki, ölkə mediasında təcrübəli jurnalistlər, yəni bacarıqlı jurnalistlər fəaliyyətləri kölgə altına salınsın. Buna görə də jurnalistikadan xəbər olmayan insanlara çox şərait yaradıb meydana çəkiblər. Yəni bizim də paylaşdığımız o Facebook səhifəsində statusların əksəriyyəti bundan ibarətdir. Biz yəni mətbuata belə təsadüfdən gəlməmişik. Yəni mətbuatı biz demokratiya gətirmək üçün, azad media qurmaq üçün biz bu niyyətlə bu meydana atılmışıq və uğurla da işimizi, fəaliyyətimizi davam etdirmişik. Sonda yəni 2013-cü ildən bəri Azərbaycan mətbuatına, yəni müstəqil mediaya qarşı çox böyük baskılar oldu, çox böyük təzyiqlər oldu və bu günlərində media olaraq, yəni normal media olaraq tam çökmüş bir vəziyyətdəyik. Yəni bununla bağlı biz səsimizi çıxardırıq, bununla bağlı biz öz fikirlərimizi oxucularla bölüşürük. Təbii ki, hər kəs də bunu qəbul edir və yəni normal, azad, fikirli bir informasiya görmək istəyirlər, azad bir söz görmək istəyirlər. Onda bu günlərim qarşısı alınıbdır və dövlət büdcəsindən də küllü miqdarda pullar axıdılır həmin bu prosesin qarşısını almaq üçün. Bunu da belə götürəndə dövlət üçün böyük bir ziyanı var. Biz də, yəni bu dövləti biz qurmuşuq, bu dövləti də biz saxlamalıyıq. Ancaq bu günlərin təəssüflər olsun ki, hansısa bir xoşa gəlməz, rüşvətvar, korrupsiyoner məmurun haqqında hansısa bir məqalə dərc edəndə dərhal bunu çevirib bizim əleyhimizə bir baskılar yürüdürlər ki, siz dövlət əleyhinə çıxırsınız. Nə vaxtdan bəri rüşvətxor məmurdan yazmaq dövlət əleyhinə çıxmaq oldu? Yəni belə bir vəziyyətlər yaranır. Azərbaycan hakimiyyətində də yəni bəzi məmurlar, bəzi adamlar var ki, ümumiyyətlə azad media görmək istəmirlər. Yəni media ölkənin güzgüsüdür. Bu güzgünü sındırmaq heç kimə yaraşmayan hərəkətdir, amma bunu özlərinə yaraşdıranlar var ki, çünki onlar da təsadüfdən həmin vəzifələrə gəlib çıxmış adamlardır. Şirin Cəfərli nəyə görə media kluba üzv olmadı? 13-cü ildə də baş vermişdi. Yəni o vaxtı mənə qarşı, bir qəzetimə qarşı, Gündəm Xəbər qəzetinə qarşı böyük bir təzyiqlər oldu. Bununla bağlı bir mən öz fikrimi, öz yəni müdafiəmi qurmuşdum. Onda ölkədə yəni azad media qurumları var idi ki, bunlar belə bir təşəbbüs irəli gəldi ki, biz vaxtı ilə yaradılmış və sonra fəaliyyəti dayandırılmış redaktorlar birliyini bərpa edək, fəaliyyətini bərpa edək və bərpa da etdik. Sonra burada həbslər, zatlar baş aldı. Yəni Əvəz Zeynallı həbs olundu, oradan başqa bir şeylər oldu. Bu müəyyən vaxtda proses dayandı. Ancaq təzyiqlər yenə də davamiyyətli oldu. Bu son devirlər çox güclü bir hücumlar oldu mediaya qarşı və bununla bağlı belə bir fikir ortalığa atıldı ki, bir media klubu adlı belə bir qurum yaradılsın. Və biz də bunu tam razılıqla qəbul etdik ki, olsun, pis olmaz, yəni bir yerdə olsaq daha normal olar, sözümüzü bir yerdə deyərik, biz də bir dinləyən, biz də bir eşidən olar, biz indi mətbuatda qara güruh insanlar da deyirik. Amma buna baxmayaraq media klubunun o 8 nəfərdən ibarət bir dəstə getdilər özləri, gizli şəkildə bir toplantı keçdilər sabah, yaxın günlərdə təsis konferans keçiriləcək, sonra bir də artıq təsis konferansın gününü açıq elənədi. Yəni bizim xəbərimiz olmadan, bizə heç bir məlumat vermədən belə bir qurumun yaranacağını və təsis konferansında gününü açıqladılar. Sonra da keçdilər. Biz də orada iştirak etmədik və yəni o deyir çağırılmayan yerin qonaq olmaq bu artıqlıqdır.
Nəhayət bizi çağırdılar, amma gecikmiş bir vaxtda çağırdılar, qonaq kimi çağırdılar. Yəni bir mən bu günlərim təzyiqə məruz qalan bir mətbuat orqanı kimi mən ora bir qonaq kimi çağırıldım. Yəni bunu da mən qəbul edə bilmədim. Elə o media klubunda aparılan mübarizənin tək özüm ondan da artıqını aparıram. Yəni mən sözümü həmişə düz demişəm, heç vaxtda çirkap oyunlara girməmişəm, hansısa məmurun oyununda iştirak etməmişəm. Yəni, eyibsiz bir mübarizə aparıram. Bu da ki, sondan uğurla nəticələnir. Media klubuna gəldikdə, yəni bugün onun fəaliyyəti demək olar ki, sıfır vəziyyətindədir, artıq yoxdur. Yəni, bu elə bir qısqanclıqla ortaya qoyuldu ki, siz qısqanclıq olan yerdə də şəffaf fəaliyyət mümkünsüzdür. Bloklanan saytlar barədə nə deyə bilərsiniz? Sizcə sifariş hardan gəlir? Ölkədə bəli, o bayaq mən sizin birinci sualınızda mən cavablandırarkən orada bir məqama toxundum ki, ölkədə elə bir vəziyyətlər yaradıblar ki, yəni jurnalistikadan xəbəri olmayanlar bu günlərim tam fəaliyyətdədirlər. Yəni ağlına gələni, gözündə görünəni tam ortalığa çıxardır. Burada da yaxşı jurnalistlər, yəni bazarlıqlı jurnalistlər kölgə altına salınırlar. Bəli, elə bir saytlar var. Yəni bizim saytımıza qarşı da hücumlar oldu. Hətta nəinki saytımıza qarşı, ümumi redaksiyamıza qarşı hücumlar oldu. Bizim sayt bağlanana qədər, yəni bloklanana qədər bir 40 sayt artıq bloklanmışdı. İndi 40 saytın içində 5 saytları, məsələn, normal sayt kimi hesab eləmək olar, qalanı demək olar ki, elə ortaqdır və onlar da öz haqlarını müdafiə edə bilmədilər. Çünki gördüyü o çirkəb işlərlə bağlı, gördükləri o kölgəli işlərlə bağlı onlar səslərini çıxarda bilməzlər və elə də blokda da məsələn qalırlar. Amma mən bizə qarşı təzyiqlər olanda mən bununla bağlı çıxdım ortalığa ki, axı bizim günahımız nədir ki, bizim saytımız bloklanır və bir zəng əsasında Azərbaycan nəşriyyatında yerləşən ofisimizdən çıxarılırıq. Qəzetimizin çap olan mətbəsinə tapşırılır ki, o qəzeti çap eləmə, bizim qəzetin çapını eləməkdən qaçır, qorxur, çəkinir. Yəni, bizə qarşı bu, belə bir 3 ay mən çöldə, bayırda fəaliyyət göstərdim. Yəni, redaksiyada otura bilmədim, qəzetin çapı dayandı, biz broşura formasında qəzet çap elədik. Saytımız blokda qaldı. Biz haqlı olaraq öz mübarizəmizi apardıq və sonda biz təsdiq etdik ki, bizim günahımız yoxdur. Əgər prokurorluq xəbərdarlığı yoxdursa, hansısa bir məhkəmə qərarı yoxdursa, bizim saytımız niyə bloklanmalıdır? Burada böyük bir cinayət ortalıqda var idi. Yəni, buna biz bir kiber cinayət deyək, da kiber cinayət baş vermişdi. Bununla bağlı biz müəyyən dövlət qurumlarına müraciətlərimiz də oldu, beynəlxalq təşkilatlara da müraciətlərimiz oldu və sonda bu işi icra edən şəxs özü bizi dəvət etdi və bildirdi ki, artıq bizim sizdən heç bir işimiz yoxdur, gedin nə istəyirsiniz yazın. Biz də öz qarşı olaraq fikrimizi bildirdik ki, biz nə istədiyimizi yazmırıq. Biz Azərbaycanda normal fəaliyyətlə məşğuluq. Yəni, hansısa məmurdan yazmaq, bu dövlət əleyhinə getmək deməkdirsə, yəni bu burada anlaşılmazlıqlar var, onu xahiş edirik, biraz redakt edəyəsiz. Məsələn, belə bir formada saytımız da blokdan çıxarıldı, Azərbaycan nəşriyyatına qaytarıldıq və qəzetimizin də çap məsələsi danışıldı ki, o çap, yəni məmur necə demişdi ki, çap eləmə, o cür də dedi, çap elə. Artıq problemlər ortadan götürülüb, saytımız da indi pis yaxşı fəaliyyətini davam etdirir. Amma qəzetimizin çapına biz başlayalım. Çünki o 3 ay müddətində biz tam iflic olduq maliyyə baxımından. Bizi iflic etdilər və bununla bağlı bizə heç bir yardım mı deyək, hansısa bir sizi biz öldürdük, biz də dirildək mi deyək. Yəni, bunlar heç bir şey olmadı. Ona görə də bizim bugün qəzetimizin çap eləmək imkanı da hələ ki yoxu. Amma biz çalışırıq ki, qəzetimizin çapına başlayaq. Çünki nə isə biz istehsal eləməliyik ki, biz oradan əlimizdə pul olsun, xərcliyimiz olsun, yaşamaq üçün nəsə bir iş lazımdır. O da yoxdur. Yox vəziyyətən çalışmaq. Məsələn, sayt belə bir şeydir ki, saytla gərək rekest eləyəsən. Bu da bizim profilimizdə deyil. Biz ancaq istehsal edib pul qazanmışıq.
qəzet çıxartmışıq. Normal qəzet oxucularını cəlb eləmişik. İctimai rəyə təsir eləmişik. Yəni bir qəzetlə. Amma bunu da istəməyən qüvvələr var. Bunu da qarşısını alıblar. Yəqin ki, sonda bu hökumət özü də bir dilə gələcək ki, ölkəyə bir azad media lazımdır. Ölkə batır, ölkə gedir. Bütün dünya beynəlxalq ölkələrin qınağına gəlib çıxmışıq məsələlərlə bağlı. Burada nəsə bir ortalığa adam, bir kimsə çıxıb məsələyə bir son qoymalıdır. Azad media Azərbaycanda bərpa olunmalıdır. Sizə qarşı vergi cəriməsi tətbiq olunub və bu gündə şərti cəza çəkirsiniz. Bununla bağlı nə deyə bilərsiniz? Deməli, elə mən ona görə elə hazırlıqlı gəldim, özümlə də sənət də gətirmişəm. Yəni bu media ilə əlaqəli olduğuna görə elə mən də istəyirdim ki, belə bir sual ortaya çıxsın. Çox sağ olun ki, bu sualı verdiniz. Deməli, 2013-cü ildə bizim qəzetimizə qarşı, yəni bizə qarşı böyük bir hücum başladı. O vaxtda biz bunu açıqladıq, mətbuat konfransında keçdik, müəyyən çıxışlarım da oldu və konkret sifarişçinin kim tərəfindən olduğunu da açıqlamışam. Hər yerdə də bu məlumdur. Fazil Məmmədov bir nazir olaraq, yəni onun öz sözü heç vaxt olmuyor. Fazil Məmmədov vergilər naziri olaraq, o həmişə, hər an sifarişə xidmət edən bir kəs olubdur. Yəni, bu mənim başıma gəlibdir. Son günlər bu Turan İnformasiya getdiyinin direktoru Mehman Əliyevin də başına gəldi. Yəni, vergi cinayəti qaldırıldı, Mehman Əliyev həbsə atıldı və sonda bunun sifarişli və demək olar ki, Rusiyanın Azərbaycandakı qüvvələrinin təzyiqləri əsasında bu hadisə baş vermişdi. Yəni, belə götürəndə Mehman Əliyevin həbsə atılması, Mehman Əliyevin vurulması, qapadılması o deməkdir ki, Qərb ilə Azərbaycanın münasibətlərini korlamaq. Bugün Azərbaycanda bir normal, yəni media, informasiya getdiyi kimi Qərb ilə Azərbaycan arasında dayanan bir münasibət yaradan bir orqandır. Ondakı yəni qəsdən vururlar ki, belə bir şey olsun. Və bizi də həmən eyni formada, yəni sifarişlər əsasında Fazil Məmmədova sifariş daxil olur. Fazil Məmmədov bizi başlayır bizə qarşı vergi cərməsi yönəltməyə. 68.244 manat bizə vergi cərməsi yönəldi. Bunu da əsaslandırdılar ki, vergilər Audit Departamentinin nümayəndəsi əsaslandırdı ki, yəni saxta bir əsasnamə ilə. Güya ki, bizim yəni 2009-cu ildə fəaliyyətə başlamışam. 2009-2011-ci illər müddətində yoxlama gedir. Yəni bu 2008-2011-ci il 3 il müddətinə yoxlama gəlib, amma bizim də fəaliyyətimiz 2009-cu ildən başlamışdı. 2 il bizdə fəaliyyət növü yoxlanıldı. Yəni 2 il müddətində heç bir ölkədə heç bir qəzet yəni satış üzrə 8000 tiraj yığma imkanında deyil. Nə olur olsun mümkün deyil. Çünki bura Azərbaycandır, balaca ölkədir. Burada həm də mətbuata qarşı bu təzyiqlərin qarşısında belə bir şey mümkün deyil. Amma buna baxmayaraq bu cərməni bizə yönəltdilər. 68.244 manat. Dərhal baş prokuror yanında korrupsiyaya qarşı mübarizə dairəsinə göndərildi. Orada bizə cinayət işi başlanıldı. İstintaq, cinayət işi üzrə istintaq başlanıldı. Orada da verilmişdi deməli 213.2 maddəsinə vergidən külli miqdarda yayınma. Bir də vəzifə səlahiyyətlərini aşma maddəsi ilə bizə cinayət işi qaldırıldı. Sonda, yəni sona yaxın vəzifə səlahiyyətlərini aşma götürüldü üstümüzdən, amma bu vergi ilə bağlı qərar da qaldı. Bu da məhkəməyə getdi. Məhkəmə də bizə 3 il şərti iş kəsdi. 3 il şərti iş kəsəndən sonra yenə də bizə qarşı o 3 il qutardı. Mən Ali Məhkəməyə müraciət eləmişdim. Ali Məhkəmənin qərarı yenicə möhürlənib bizə təqdim olunmamışdı hələ. Yenicə möhürlənmişdi. Bizə Ədliyyə Nazirliyində istintaq başladı. Mənə qarşı istintaq başladı ki, siz məhkəmə qərarlarını icra etməkdən yayınırsınız. Yəni bu maddə ilə. Axı biz də yayınmamışıq. Biz Ali Məhkəmənin qərarını gözləyirik ki, Ali Məhkəmə hansı qərarı verəcəksə, biz həmin qərar üzrə öz fəaliyyətimizi, öz fikrimizi bildirəcəyik. Ali Məhkəmə də həmin qərarı qüvvədə saxladı. Təbii ki, ödəmə məsələsi də indi hər hansısa bir ödəmə məsələsi də olmalıdır. Yəni bunu Avropa Məhkəməsinə ona görə çıxartmırıq ki, bəlkə bizim öz hökumətimiz insafa gələ.
bir o görür, o saxta sənədləri görüb məsələni ləğv edirlər. Amma bu məsələ hələ də ləğv olunmur. Baxın, sənədlər hamısı təsdiq edir. Hər şey göz qabağındadır. Burada bizim fəaliyyət göstərdim, yəni qəzetimizin çap elətdirdiyimiz mətbələr var ki, hamısının burada arayışları var, hamısının burada rəsmi sənədləri var. Bizim qəzet 2000-dən, 1700-dən, 1500-dən, yəni 2100-dən yuxarı bizim qəzetin tirajı həmin müddətlərdə olmuyor. Yəni buna sübut olar, o vaxtı biz təzyiqlərə məruz qaldıq, həm də yay ayları gəldi. Həmin vaxtlarda qəzetlərin tirajı düşür, həmin təzyiqlərə məruz qalma, həmin yay sezonu. Bizə Audit Departamentindən xronometraj metodundan yoxlama gəldi, aparıldı. Xronometraj aparılarkən orada 5 gün nəzarət olundu. Yəni bizim çapımıza, çapımızdan çıxan qəzetin nüsxələrinin hansı firmalara nə qədər verilməsi. Burada mətbənin, yəni çap eləyən mətbənin müdiriyyəti, xronometrajın nümayəndəsi bir də mənim iştirakımdan oldu və hər üçümüzün də burada imzalarımızla akt tətbiq olundu və onu da təsdiq olundu ki, sonda bizim tiraj 1045 nüsxə ilə yəni müəyyən olundu. 1045 nüsxə tirajımız müəyyən olundu, orada da təsdiqləndi. Yəni 68244 manatı 8000 tirajla cərməni bizə yönəldən də Vergilər Nazirliyinin Audit Departamentidir. Həmin bu aktı 1045 nüsxə ilə tirajı müəyyənləşdirən, yəni şahidi olduğu da həmin bu xronometraj da Vergilər Nazirliyinin Audit Departamentidir. Yəni bunların çıxartdığı qərarlar bir-birini təkzib edir. Yəni bir-birinin əleyhinədir. Mən də yaxın günlərə hazırlaşıram. İndi Vergilər Nazirliyi də, naziri də dəyişibdir. İndi yəqin ki, baxaq da indi haqqı üstün tutacaq, nahaqqı üstün tutacaq. Mən birbaşa, yəni Vergilər Nazirinin özünə şəxsən geniş materiallarla, geniş sənədlərlə, bütün yəni sübutlarla müraciət eləyəcəm. Dövlət rəhbərinə, İlham Əliyev cənablarına müraciət eləyəcəm. Yəni bunların hamısını mən gedəcəm. Əgər haqqımı burada tapmasam, mən məcburiyyət qarşısında qalıb artıq beynəlxalq aləmə çıxmalıyam. Yəni hardasa mən öz haqqımı tapmalıyam. Bu günlərimdə mən şərti cəza altındayım. Yəni o 3 il bitdi, sonra 4 il 6 ay verdilər. İndi yenə də 2 il neçə ay mənim hələ də şərti cəza altında işim qalıb. Yəni belə baxıram ki, bu gedişlə onun da vaxtı qutanda növbət dəfə bir də bir nəsə ortaya çıxardacaqlar. Yəni bu da düzgün iş deyil. Məsələ budur. Şirin bəy, Əflatun Amaşovun yerində olsaydınız, Azərbaycan mətbuatı üçün nə edərdiniz? Əvvəla Əflatun Amaşovun yerində olmaq üçün gərək tam müstəqil olasan, kimsənin tapşırığına, kimsənin sifarişinə hərəkət etməyəsən. Əgər mən onun yerinə gəlmiş olsaydım və mənim başımın üstündə elə bir, yəni məni idarə edən bir insan kimsə olsaydı, heç birinci o vəzifəni seçməzdim, heç ora gəlməzdim. Əgər ora mən gəlməli olsaydım, bəli, tam müstəqil şəkildə, ağasız, filansız orada mən gəlib o işlə məşğul olsaydım, Əflatun Amaşovun o daşıdığı vəzifəni daşısaydım, təbii ki, ölkədə media azadlığına təkan verərdik, media azadlığını biz qoruyardıq və məmur mətbuat arasında, jurnalist arasında düzgün bir körpü yaradardıq. Yəni, lazım gələn yerdə barışdırıcı mövqeydə tutardıq və məmurun birbaşa tərəfini həyatı boyu tutmazdıq. Əgər jurnalist orada belə jurnalist belə səhv buraxmış olsaydı belə biz mümkün qədər onu barışdırıcı bir mövqeyə gətirməyə çalışardıq. Yəni Əflatun Amaşovun yerinə mən olsaydım, mən ölkə mediasını tam azad, jurnalistləri də düzgün istiqamətə yönəldərdik və öz güclərinə, öz hesablarına rəqabətlə qəzet və sayt bu bazarı, yəni ümumi media bazarını onlar özləri müəyyənləşdirib, özlərini saxlaya bilərdilər və bugünkü yaşayışdan da yaxşı yaşayardılar. Şimdi bir vaxt ayırıb suallarınızı cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun. Siz də bizi dəvət etdiyiniz üçün öz minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, belə bir müstəqil fəaliyyət göstərirsiniz və ölkədə belə bir ağır bir durumda, ağır durum olduğu bir vaxtda siz yəni bizlərin yəni fikrini işıqlandıra bilirsiniz. Buna görə sizə biz öz xüsusi təşəkkürümüzü bildiririk. Çox sağ olun.
Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, bugünkü qonağımız Gündəm Xəbər qəzetinin baş redaktoru Şirin Cəfərli idi. Sağ olun, salamat qalın.